Küçelere susamışam, küçelere susamışam. Yar gelende toz olmasın, yar gelende toz olmasın. Bu evden musiqi səsləri ucalardı. Zərif bir qadın vaxtaşırı piyano arxasına keçib, ailə üzvlərində başla yığıb, gözəl nəğmələr ifa edərdi. Çox güman ki, o zaman bu pəncərədən gələn musiqi səslərini eşidib, ayaq saxlayanlar da olub. Bu zərif nəcib qadın hansı evdə yaşasaydı, o ocaq yenə də isti, mehriban, xoş musiqili olardı. Həmin qadın həm də yüzlərlə insanın gözlərinə işıq verən alim idi. Söhbət həkim oftalmoloq, akademik Zərifə Əliyevadan gedir. Zərifə xanım 1923-cü il aprelin 28-də Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Şahtaxtı kəndində dövrünün görkəmli dövlət xadimi Əziz Əliyevin ailəsində dünyaya göz açıb. Atasının yolunu davam etdirmək istəyən Zərifə xanım 1942-ci ildə Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olur və 1947-ci ildə həmin institutu əla qiymətlərlə bitirir. Oftalmologiya peşəsinə yiyələnmək üçün isə o təhsilini Moskvada davam etdirir. Peşəsində bir çox yeniliklərə imza atan Zərifə xanım 1954-cü ildə Heydər Əliyevlə ailə qurur. Bütün ömrünü göz xəstəlikləri ilə mübarizəyə həsr edən Zərifə xanım sadəliyi, insansevərliyi və vətənpərvərliyi ilə hamının rəğbətini qazanmışdı. O böyük hərflərlə yazılan bir insan idi. Şəxsiyyət idi. Onun sadəliyi də çox qəribə idi. Onun zəkası çox qəribə idi. Onun adı ona yaraşırdı. Çox zərif qadın idi. Bilirdim ki, çox gözəl anadır. Çox gözəl həyat yoldaşıdır Heydər Əliyevin. Mehriban nənə, mehriban xanım, evladlarını sevən, bu cür gözəl evladları yetişdirib, tərbiyə verib. Onu boş yerinə seçməmişdi minlərcə qadınların içərisində. Zərifə xanımla bir dəfə həm söhbət olmaq bəs edirdi ki, bu görüşdən xoş təəssüratla ayrılasan. Onu görən, söhbətlərinin şahidi olan insanlar Zərifə xanım haqqında danışarkən gözlərində peyda olan işığı sezməmək mümkün deyil. Belə qadınlar bəlkə də 100 ildə bir dəfə həyata gəlirlər. Çox sadə idi, çox sadə idi. Onun danışmağından, onun gülər üzündən gülümsəyərdi. Gözəl sözlər deyərdi. O böyük mükafat ki vardı, SSR İmperiyasının xanımlardan ilk layiq görüldüyü alim kimi Averbax mükafat. O mükafatı alanda mən yaxından onu müşahidə eləmişəm. Hər bir insan həyatında sevincli anlar olur. O sevinci o böyük müdrik adamlar çox təmkinlə yaşayırlar. Azərbaycan bir neçə tanınmış qadınları ilə fəxr edə bilər və tarixdə qalan adlarla tanına bilər və onlardan ən yüksəklərdə olan əlbəttə ki Zərifə xanım Əliyevadır. Mən biləm çox gənc idim. 16 yaşım var idi. Mən Gülər xanımla çox yaxşı münasibətdə idim. Gülər xanım onda təzə orkestr təşkil eləyirdi. Onun rəhbəri oldu. Bir gün məni görür konservatoriyada və deyir ki, Fidan, mən istəyirəm səni evimizə dəvət edim. Mən də dedim ki, məmnuniyyətlə gəldik onlara.
Mən gördüm, tanış oldum Zərifə xanımla, onun anası Leyli xanımla və anladım ki, bu insanlar çox, bilirsiniz, alicənab ailədəndilər. Musiqini sevər insandılar. O piyaninada çaldı. Təəccübləndim, bilirdim ki, Gülər Əliyeva onun kiçik bacısı çalır piyaninada. Amma o, bilmirdim ki, Zərifə xanım bunu da bacarır. O sadəlikdir də. Xəstələrə məsələn, münasibəti onların bəzilərinin çətində qalanda ki, onlara o əl uzatmaq, onu gözümlə görmüşəm. Ucqar kənddən gəlmiş xəstə vardı, həkim alim baxar ona, məsələn, dərman yaza bilir. Onun burada olan məişət şeyləri vardı, problem vardı, onu bir dəqiqədə mənim yanımda həll elədi. Gözəl oynayırdı, piyano çalırdı, o çalırdı, Heydər Əliyev oxuyurdu, Gülər Əliyevə çalırdı. Yəni, mehriban ailə idilər. Onu ilk dəfə o artıq Heydər Əliyevin həyat yoldaşı olanda, nə zaman Heydər Əliyev Mərkəzi Komitənin birinci katibi olanda onları bərabər görmüşəm. Heydər Əliyev bizimlə səmimi söhbətlərimizdə o Zərifə xanımın adı onun demək olar ki, dilindən düşmürdü heç bir zaman. Xuraman xanımla söhbət zamanı belə məlum oldu ki, Zərifə xanımla Heydər Əliyevin məşhur fotosunun çox maraqlı bir tarixçəsi var. Zərifə xanım haqqında kitab çıxıb bilirsiniz. Bu kitabı varaqlayaraq bir daha onun ömür səhifələrini öyrəndim, yaxından tanıdım. Həmin bu kitabın bir səhifəsində bir rəsmə rast gəldim. Çox tanınmış rəsmdir. Tez-tez göstərirlər bu rəsmi. Onlar birlikdədirlər. Heydər Əliyev yanında da onun sirdaşı Zərifə xanım. Mənə tanış gəldi bu yer. Evimizdə bir tarixi şəkil tapdım. Yan-yana gətirdim o şəkilləri. 96-cı ildə Heydər Əliyev bizi, məni və Fidan xanımı görüşə dəvət edir prezident aparatına. Və mən fürsətdən istifadə edərək həmin bu tarixi şəkili özümlə apardım. Onun prezident kabinetində söhbət edərkən göstərdim. Baxdı. Hardandı bu şəkil sizdə? Bizim evdəki o tarixi albomların içərisindən tapmışam. İstərdim ki, siz deyəsiniz. Çünki bizim artıq valideynlərimiz yaşamırdı. Baxdı, 3 dəqiqədən sonra təxminən dedi, bildim. Bu deyir, sizin bağınızda Şivəlanda çəkilib may ayının ikisində 1955-ci ildə. Və bu şəkildə biz kimi görürük? Heydər Əliyev, yanında Zərifə xanım, Leyla xanım, Zərifə xanımın anası, atası və yaxın dostları, bir neçə nəfər çox tarixi bir şəkildir. Bu şəkili mənim atam çəkib, masanın ətrafında da mənim dayılarım oturublar. İlk dəfədir bunları deyirəm. Prezidentimizi, nə onun evladlarını, nə Sevil xanımın xəbəri yoxdur ki, bu şəkil harda çəkilir. Əslində bir vətən sevgisini elmi toplantılardan sonra əslində çox hallarda Gülara xanım da iştirak edirdi. Gülara xanım piyanoda çalırdı. O, məsəl üçün, belə sakit səslə deyirdi, anamın anası sana Azərbaycan. Onların nitqi məlumdur, hamınız görmüş. Zərifə xanımın nitqini siz görəydiniz. O təmiz, gözəl, nadir ana dilimizdə olan sözlərlə danışırdı. Çox, ondan çox asandı idi söhbət eləmək. Onun böyük bir səbri vardı. O, Dağıstan Mərkəzi Komitəsinin birinci katibi, indiki meyyarlarla prezident demək. Prezidentin xanımıydı. İndi də onun taleyində prezidentin anası olmaq da taleyinə yazılıb. Dünyada mən elə bir ikinci adam oxumamışam, mənim xəbərim yox. Yəni, ona ehtiyac yox idi ki, o özünü nə tərsə göstərsin. Belə qadınlar olur ki, burnu yuxarı belə bilirsiniz qadınlar. Amma o həmişə gülümsəyərdi. Mən oxuyanda onlar zalda məni dəstəkləyirdilər. Oxuyandan sonra gəlirdilər, təbrik edirdilər. Mənim üçün böyük fəxr idi ki, mən belə bir qadınla rast gəldim və mənə qismət oldu ondan tanış olmağa. Bilirsiniz, sonra haçan ki, mən artıq səhnədə oldum, mən görürdüm onları Heydər Əliyevlə, ölkənin başçısıyla. Davranışı, sadə, gözəl
Belə tərbiyə görmüş xanım, heç deməzdin ki, onun həyat yoldaşı belə vəzifələrdə çalışır, yüksək vəzifələrdə çalışan bir insandır. Hər zaman baxımlı, hər zaman həmin daxili biliyi, gözəlliyi var idi, zahiri gözəlliyi var idi. Ki Zərifə xanım çox yaşamadı, çox ağladım. Bilirsiniz, elə bir ki, anamı, xalamı itirdim. Bax, hissiyyətim belə idi. Mən bir dənə hayfslanıram ki, oğlunun İlham Əliyevin böyük qələbəsini görmədi. Mən çox hayfslanıram buna görə. İki sütun şəxsiyyətindən söhbət gedir. Biri Ulu Öndərimiz Heydər Əliyev və biri də onun həyat gün yoldaşı akademik Zərifə xanım Əliyev. 1985-ci il 15 apreldən sonra ölümsüz həyatı başlayıbdır və bugünkü günə kimi də davam edir. Rəşid Beybütov adına teatrda Zərifə xanıma həsr edilmiş bir anım gecəsi keçirilirdi. Mən də həmin gecədə çıxış eləyirdim. Emin Sabitoğlunun əsərini oxuyurdum bu gecə. Nə üçün yoxsa əzizim bu gecə və hiss elədim ki, doğrudan da o kövrəldir. Birdən-birə dünyanı tərk etdi, bilirsiniz, bu böyük bir zərbə oldu Heydər Əliyevə. İlk böyük zərbəsi idi bəlkə. Sonrakı zərbələr o qədər də hiss olunmaz idi, amma bu ən böyük zərbəsi idi onun. Qurur duyardı o indi öz evladlarıyla. Hər ikisi, hər ikisi. Heydər Əliyev də, Zərifə xanım da və kaş ki görəydilər. İnsanın həyat yolunda bir missiyası olur. Zərifə xanımın taleyi yazısına nəzər saldıqda aydın görünür ki, onun həyatda bir neçə missiyası olub. Ömrünə yazılanı layiqincə yaşamaq isə əsl insanlara nəsib olur. Həkim, ana, həyat yoldaşı və əsl vətəndaş Zərifə xanım Əliyeva kimi.